Seni çeh koyma elem darim uyan. Meni çeh koyma elem darim uyan. Uyan ey yâre vefadarim uyan. Uyan ey yâre vefadarim uyan. Meni çeh koyma elem darim uyan. Meni çeh koyma elem darim uyan. Yolu vi xeymede gözlür balalar. Yolu vi xeymede gözlür balalar. Sana kurban ola kızlarım uyan. Şerefun nasim uyan. Güzel Abbasim uyan. Şerefun nasim uyan. Güzel migi ba men şerefun nasim. Şerefun nasim uyan. Güzel şerefun nasim uyan. Abbas sana men gane batan ay diyerem. Sinevi lalelere çay diyerem. Daş atsanlardan eğer olsam an. Tökerem gözyaşı lay lay diyerem. Tökerem gözyaşı lay lay diyerem. Abbas gareme cerlerimin vay gününe. Südeme resgarimin vay gününe. Südeme resgarimin vay gününe. Şeref akşam olur hasret büyür. Aa gel gel gel. Bir ağız. Aha gel. Sen oğlunu geri dönmez sayar annem. Ben ölünce belki vatan sağlarım. Sen oğlunu geri dönmez sayar annem. Ben ölünce belki vatan sağlarım. Belki dağlar duman duman savurur. Allah'ın Azerbaycan Respublikası'nın prezidenti Ali Başkanı'nın Zaffer Odun'un kamerasında Ali Başkanı'nın bir tane Ağrı sayesinde Allah ulaşım askerlerimiz can sağlık. Bir anlar iki tane böyle askerimiz təhsis oldular. Hamısı hərbi hərbi hatalı askerlerdir. Var ki, sözlü şəkildir. Öz istəklərlə gelmiş askerlerdir. Yani bizə görə, vatanətə görə, müstəqilimizə görə, ərazim bütövlüsə görə və məhfud düşmanlarımız qarşısında bizi bir ökü şeylədir. Bu sayıdaki dağın heç vaxt Azərbaycan erməni qızası dolarına giymir. Ona giymadılar. Allah şəhidlərimizi rəhmət eləsin. Amin. Allah mağfirə, bizi rəhmət eləsin. Amin. Allah mağfirə, səbr versin. Amin. Hələ yapsada zəhmət edəbilər. Məsələn, çoxlarda tutur ya, Allah ona şəfər versin. Amin. Allah mənkarımızın, Azərbaycanımızın, Asırlarımızın, Xanbulağımızın bu birliyinə çoxlarımızın alınmasın. Amin. İşlərə görürük, həqiqətən qonşu yerlərdə görürük. Xanbulanda olan birlik heç bir kətdə yoxdur. Allah bu cavanlarımızı qorusun. Amin. Ben bir daha sözü həmişə istəyirəm ki, elə sözünə oyuna danışdım. Bu sözü Cənab Prezidentin sözünə qutaraq. Qarabağ, Azərbaycandır. Qarabağ, Azərbaycandır. Nə oldu Fəsimlə? Yol çəkirdin Cəbrayla. Rəqs edirdi. Nə oldu bəs status? Cəhənnəmə getdik status. Yol